salam, hər vaxtınız xeyir. CBC FM-i dinləyirsiniz. Bizi həmçinin izləmək də mümkündür. Deməli, izləmək üçün YouTube və ya Facebook üzərindən CBC FM Azərbaycan yazıb axtarışa vermək kifayətdir. Bizə baxa bilərsiniz beləliklə də. Deməli, biz gündəm Qarabağ verilişindəyik və bizim telefon bağlantımız politoloq Mübariz Göyüşlü ilədir. Salam Mübariz müəllim. Salamlayıram, hoş gördük. Mübariz müəllim, deməli, Ermənistan-Azərbaycan sərhəddində delimitasiya komissiyasının iclası keçiriləcək başlığı ilə bir xəbərə rast gəldik. Bu xəbər niyə bu qədər önəmlidir? Ümumiyyətlə, bu iclasların keçirilməsi artıq birinci deyil. Niyə önəmlidir? Ümumiyyətlə, iki tərəf öz arasında bu məsələni həll eləyir. Bu, müsbət göstəricidirmi? Bir daha salamlayıram. Təbii ki, müsbət göstəricidir. Azərbaycan dövlətində, onun hərbi siyasi rəhbərliyində o iradə var ki, biz ən müxtəlif formatlarda keçirən dialoqlarda, müzakirələrdə problemin həlli üçün görüşlərdə iştirak edək. Sadəcə olaraq o formatın və onun təmsilçilərinin Azərbaycana qarşı qərəzi olmalıdır, yetər. Bəki qaldı iki tərəfli təmsilçilərə, bunlara çox ciddi ehtiyac var. Azərbaycan dövləti müstəqil dövlətdir və iradəti ixtiyarı öz əlindədir və qərarları özü sərbəst qəbul edir Ermənistanla fərqli olaraq. Ona görə də bizim kimsənin vasitəsi olmadan Ermənistan nümayəndələri ilə görüşlər keçirməyə, istər sərhəd məsələsi, istər nəqli kommunikasiya əlaqələri, istər sülh sazişi ilə bağlı məsələləri müzakirə etməyimiz mümkündür. O ki, qaldı Ermənistana, əgər onun Ermənistanın bilirsiniz ki, Marinin dövləti və iki qərbdəki siyasi liderlərin əlindədir, təşkilatların əlindədir. Ermənistana hər hansısa bir direktiv gəlməzsə bu görüşün pozulması ilə bağlı, Ermənistan da bu görüşdə iştirakını mümkün hesab edirəm və beləliklə iki tərəf normal bir şəkildə artıq o qanlı, qadalı, gərginli, müharibəli, münaqişəli səhifələri çevirərək bundan sonraki proseslərdə yeni səhifələr açmaq üçün bu görüşləri keçirdə və sərhədlərin delimitasiya demarkasiyasında ilə bağlı müzakirə aparıb uğurlu qərarlar qəbul edə bilərlər. Ümumiyyətlə, bildiyim qədərlə bu formatda iki görüş olubdur. Bəli. Sonuncu görüş səhv etməmsə iyulda olubdur. Və əgər indi qarşıda yeni bir görüş də olarsa, bu da ayrılıq məsələri kərsdə bizim üçün bu məqbul bir məsələdir. Və əgər Ermənistan sərhədlərin delimitasiyası ilə yanaşı, sülh sazişi ilə bağlı belə faydalı görüşlərə, çalışmalara qatıla bilərsə, hesab edirəm ki, iki dövlət arasında çox amallı nəticələr, faydalı sülhə, barışa, ədalətə nəticələr əldə edə bilərik. Mübariz müəllim, deməli biz dediyimiz kimi iclas delimitasiya prosesinə aid olacaq, amma biz danışarkən həm delimitasiya, həm demarkasiya istəyirik. Bunların fərqi haqqında nə deyə bilərik? Yəni, ümumiyyətlə, demarkasiya delimitasiyadan sonra mıdır? Yəni, bir-birlərini ehtiva edən bir proseslərdirmi? Bir-birinə sırf bağlı olan məsələlərdir. Sərhədin müəyyənləşdirilməsi üçün mütəxəssislərin iştirakı ilə keçirilən prosesdir və sərhəd Azərbaycan və Ermənistan arasında hal-hazırda şərti sərhəd ərazi mövcuddur. Bununla bağlı məsələləri dəqiqləşdirmək lazım. Bu sərhəd müəyyənləşdiriləcəksə, bu hansı ərazidən keçəcək? Ermənistan tərəfdən hansı dağlardan dərələri, çayları, torpaqları və digər əraziləri əhatə edəcək və əsas məsələlərdən biri bu sərhədlərin müəyyənləşdirilməsi üçün hansı tarixdə olan xəritələrdən istifadə olunacaqdır. İndi biz Rusiya tərəfində dəfələrlə açıqlamalar verdik. Lazım olan sənədlər və həm də yəqin ki, xəritələr Rusiyada, Moskvada, arxivlərdə var. Mövcuddur və saxlanılır. Düşünürəm ki, mütəxəssislər, Azərbaycan tərəfində olan mütəxəssislər bu xəritələrdən də digər məlumatlardan da çox geniş istifadə edərək Azərbaycan tərəfinin maraqlarını yüksək səviyyədə tutaraq bu sərhədlərin həm delimitasiya, müəyyənləşdirilməsi, həm demarkasiyası istiqamətində konkret və samballı nəticələri əldə edə biləcəklər. Ermənistan burada da
pozuculuq fəaliyyəti həyata keçirməsi mümkündür. Çünki daim biz onlardan uyğun olmayan və bəyanatlar, fikirlər, qərarların qəbul istiqamətində cəhdləri görürük, müşahidə edirik. Əslində, həm də daha çox Ermənistana ziyandır. Əgər onlar belə pozuculuq fəaliyyətlərlə məşğul olmazlarsa, biz qarşıda görüş keçirlərsə, həm devrimdə, həm demokratiya istiqamətində prinsipal qərarları əldə edə biləcəyik. Təbii ki, burada problemli məsələlər çoxdur. İki dövlət arasında SSR dağılandan sonra sərhəd məsələlərində bir konkret məsələlərin, adımlarının olmaması, Ermənistanımızın torpaqlara təcavüzü, işğal etməsi bu istiqamətdə mövcud olan problemləri daha da artırıcı. Məsələn, bizim Azərbaycan və Gürcüstan arasında Keşikçıdağ deyilən ərazidə sərhədimizin müəyyənləşdirilməsi istiqamətində işlər yekunlaşmayıb. Orada mübahisəli məsələlər var. Və demək olar ki, bu mövzu açıq qalıbdır. Yəni, biz Gürcüstanla müharibə və münaqişə vəziyyətində deyilik, əksinə mehriban qonşuluq münasibətindəyik ki, onlarla da belə bu qədər müddətdə hələ məsələnin həllini yekunlaş gəlib çatmaq olmayıb. İndi siz təsəvvür edin ki, Ermənistanla bizim durumumuz hansı vəziyyətdədir. Ona görə hələ bizi qarşıda çox sayılı yəqin ki, bu çalışmalar, fəaliyyətlər və bu həm qıral, həm davuş Ermənistanla onu nümayəndələrini doğru yola gətirmək istiqamətində gərgin fəaliyyət gözləyir. Rusiyadan siz danışdınız. Yəni, Rusiyada o xəritələr var deyərkən, Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarovanın fikirləri də maraqlıydı. Ötən günə damğasını vuran fikirləri idi. Onları necə dəyərləndirirsiniz? Ümumiyyətlə, Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlarının vasitəçiliyi ilə bağlı danışıb, ümumiyyətlə, Ermənistanın mövqeyi ilə, siyasəti ilə bağlı danışıb. Rusiyanın bu proseslərdə rolunu mən bu müəyyən son dövrlər üçün nəzərə aldı, son bir neçə həftədir, son bir neçə ayda mövqeyini müsbət dəyərləndirirəm. Çünki Rusiya Cənubi Qafqazda xüsusən iki dövlət arasında sülh sabitliyinin olması üçün cəhd etməyə çalışır. Və Rusiya Müdafiə Nazirliyinin saytında Azərbaycan yer adlarından tutmuş, Rusiyanın Xarici İşlər Nazirliyinin təmsilçilərinin, Rusiya rəhbərliyinin verdiyi açıqlamalar Azərbaycanla bağlı, Azərbaycanla münasibətlərlə bağlı hesab edirəm ki, ədalətli qiymətləndirmək olar. Və bu sərhədlərin müəyyənləşdirilməsi, nəqliyyat kommunikasiya əlaqələri ilə bağlı sülh sazişinin imzalanması məsələsində Rusiyanın cəhdlərini artırdığını da müşahidə edə bilirik. Bizim bu sərhədlərin müəyyənləşdirilməsi məsələsində Rusiyanın aktiv şəkildə iştirak edə bilməsi ümumi prosesin xeyrinə ola bilər. Çünki bayaq da qeyd elədim, o xəritələr və sənədlər Rusiya arxivlərində saxlanılır və 200 ildən çoxdur ki, Rusiya bu bölgədə olubdur. Bu bölgəni, bölgə Rusiyanın nəzarətində olubdur. Ona görə də bu bizə lazım olan məsələlər həm də Moskvada olduğunu nəzərə almaq lazımdır. Əgər Ermənistan qərbin müdaxiləsi ilə yenə deyirəm, pozuculuq fəaliyyəti ilə məşğul olmazsa, Rusiya perspektiv planda Türkiyədə iştirak edə bilər, Cənubi Qafqazın qonşu ölkəsidir və biz beləliklə də münasibətlərin normallaşdırması istiqamətində real nəticələri görə bilərik. Çünki Fransa, Almaniya və yaxud da ki, başqa bir bu bölgəyə yad olan dövlətləri bu oyunda, bu prosesdə cəlb edib, bu prosesi oyuna döndərmək olmaz. Təşəkkür edirəm, Mübariz müəllim, çox sağ olun. Mən isə qeyd etmək istəyirəm ki, biz Ermənistan və Azərbaycan arasında olan delimitasiya prosesini müzakirə elədik, Mübariz görüşlü politoloqla bir yerdə. Həmçinin Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü olan Maria Zaxarovanın açıqlamalarını da şərh etdi bizim üçün. Biz işimizi yekunlaşdırırıq, amma siz CBC FM-i dinləməyə davam edin. Bizimlə qalın, bizi həmçinin izləyə də bilərsiniz. Bunun üçün YouTube və ya Facebook səhifəmizə abunə olmağınız kifayətdir. Biz isə sağollaşırıq. Sağ olun, salamat qalın.